karantində biz əlimizi, ayağımızı, yüzümüzü nədən yuyaq? Biz çeşirilə-çeşirilə necə bir xəstəliyə tutulmayaq? Əlimizi yumağa su tapırıq, özümüzü yumağa su tapırıq, su içməyə tapırıq su. Su problemi öz aktuallığını qorumaqda davam edir. Belə ki, bu dəfə paytaxtın Sabunçu rayon sakinləri Azərsu Açıq Səhmdar Cəmiyyətinin önünə toplaşaraq aksiya ediblər. Onlar uzun müddətli susuzluqdan əziyyət çəkdiklərini, bununla əlaqədar dəfələrlə aidiyyatı orqana müraciət etdiklərini, lakin bir çox sakinin borcu olduğundan suyun verilmədiyini qeyd ediblər. Zabrat 2 tramvayda biz su üzünə həsrətik, Sabunçu rayon ərazisində. 3-4 ildir, 7 ildir bura gəlib gedirik, bizə su verən yoxdur. Dünən də getdik Azərsuya, müdürü tapamırıq, müdür də gəldi, gəldi şimdi oturdu başına qaçdı. Deyir gedin, cəmaatın borcları var, borcları yığın, gətirin, borcu verin. Cəmaatı biz böyük borc yığıb verməliyik də kimlərsə yerinə. Borcu verin, sonra biz sizə fikirləşib su verərik ya verməliyik, belə şey olur. Bu karantində biz əlimizi, ayağımızı, yüzümüzü nədən yuyaq? Biz çeşirilə-çeşirilə necə bir xəstəliyə tutulmayaq? Əlimizi yumağa su tapırıq, özümüzü yumağa su tapırıq, su içməyə tapırıq su. Kimə deyək dərdimizi? Burada gəlmiş hər heç kimi tapa bilmirik. 7 ildir bura gəlib gedirik, gəlib gedirik, millər gəlir, gedirik, nə qədər adam var. Heç kimin evində bir istəşən içmək su yoxdur. Qardaş, Zabrat 2 tramvay küçəsi, heç yoxdur, orada nə qədər ev olar? Murat Müzeyim. Nə qədər ev olar? Əhali. Mindən çox əhali var. Özümüz pul yığıb çəkmişik bura qədər. Biz gəlmişik suya görə. Bizim başqa dərdimiz, yolumuz var, izimiz var, ancaq suya görə gəlmiş. Nə qədər müddət su verilmir? 3 aydır bizə su gəlmir. Silahlar, sayğaçlar qalıb orada, suyumuz yox. Qardaş, problemimiz sudur. Başqa heç bir problemimiz yox. Bir bu boyda Oğuz rayonundan su çəkib gətiribdilər. Yəni, mən şəxsən Oğuz rayonundanım. Oğuz rayonundan gələn su bütün Azərbaycana yox, dünyanın yarısına bəs olası sudur. Bu su hara gedir? Sonra da deyirlər ki, su yox. Yəni, heç nə? Problemimiz birinci sudur, ikinci də yolumuz. Su da problemdir, yol da problemdir, qardaş. Kanalizasiyası yox, yolu yox, hər şeyə problem. 100 dəfələrdə gəlir. Qardaş, mən Aprel şəhidinin anasıyım. Mən şəhid vermədim ki, bircə evladımı böyütdüm, vermədim ki, bu dövlət üçün. Mən özüm susuz, kanalizasiyası şərait olmayan, avtobus yolu yox, piyada 2 km yol, mən tək ana yola çıxıram. Nəyə görə? Əgər dövlət bu işə, mən dövlətə səslənirəm burdan, Mehriban xanıma, prezidentimizə səslənirəm. Gəlsin səsimə səs versin. Mənim evladımı şəhid veribsə, gəlsin mənim şəraitimə də bir baxsın ki, mən hansı şəraitdə, hansı qanunda, hansı yerdə yaşayıram. Mən kimə xidmət eləməliyəm? Mən sual verirəm, bax, əgər mən evladımı vermişəmsə, mənim vaxtı-vaxtında suyum olmalıdır, mənim kanalizasiyam olmalıdır, mənim avtobus yolum olmalıdır. Dəfələrlə gəlib bura şikayət eləmişəm, şikayətimə baxan yoxdur. Getmişəm dəfələr yerinə, icra hakimiyyətinə müraciət eləmişəm, icra da deyir ki, bu səlahiyyət mənim deyil, ancaq bu kanalizasiya, bura biz gəlib müraciət eləmişəm. Müraciət edirəm, deyir ki, büdcəmizdə pul yoxdur. Yaxşı, bir dənə, indi deyir ki, biz araşdırma aparırıq. Araşdırma kim üçün aparır? Nəyə görə aparır? Araşdırma bir il bundan qabaq, qardaş. Qardaş, bir il bundan qabaq mən gəlmişəm bu ahali ilə, bura araşdırmaya adam gətirmişəm. Gəlib, yaxşı, çəkdin, çıxdın qapıdan. Niyə indiyə kimi bir ildən çox keçib üstünə, biri gəlib qapıya yaxınlaşmır ki, qış gəlir yenə. Qışda kanalizasiyanı biz hara buraxmalıyıq biz bura kanalizasiyanı. Bir dənə şərtimiz var, əgər buna baxılmırsa, bütün bu ahali biz şalandan dikmişik, öz həyətimizdə kanalizasiyanı buraxmışıq. Hamısını yola buraxırıq. Yola buraxır, prezident gəlsin bizə yədursun. Xahiş edirəm, bu işə bir ancam olursun. Belə də bu qədər da olmazdı. Lübuyum, hər eşliksən müraciət eləmişik. Baxanımız yoxdur, bizi qapıdan içəri buraxmırlar. Bizim də müraciətimizə baxan yoxdur. Cəngör eləyirik, heç hərəsi bir söz danışır, bizi şey eləmirlər. Nə gəlib yoxlayan var, nə baxan var. Gedə bilsəniz orada. Gedən bizdə, Lübuy krantı açın, görün 1 qram su var. Biz nədən dolanırıq? Özü pandemiya zamanıdır, biz təmizləyəm, əlimizi yumalıyıq. 1 qram su tapmırıq, maşını su daşı almaq mı olar? Biz dəfələrlə belə çəkiliş vermişik, ancaq çəkili heç bir yerə paylaşmıyıq. Nəyə görə? Əgər icazə vermirlərsə bu çəkilişi verməyə, xahiş edirəm bu çəkili paylaşın, mənim təsmimi paylaşın. Mən öz şəhid anası kimi, mən çağırıram dövlətimizi, Mehriban xanımı, prezidentimizi çağırıram harayıma. Gəlsin səsimə səs versin. Zəhmət bu qədər olmaz da. Kimə deyək sözümüzü biz, kimə müraciət Vətəndaşların problemi.
Kim kabul edir bu kanunları? Ona demişim bu yukarıya zan gelir. Yukarıda da biriyle danıştım. Gel dedi ki araştırma eleyeceğim, gideceğini panacası yoktu suya girer araştırma ama varacak. Araştırma geçen ilde mamullerini gelmiş. Araştırma kadar da biz ne içek? Ya, ah ne içek? Bak, bir damcı bu adamların suyu yoktu. Bir damcı su olmayan otur. Ahali necə yaşamalıdır bu devlette? Camadı da işten koymuşsan ki evde oturup ayrı çıkmıyor. Yaşı. Süzün neler otursun bu adam evde? Sabunuz rayonun su idarəsi dönem bir sahibi. Bizi boyu belə çıxıb gelir ki, mənim maraqlı deyil sizin suyunuz var, yoxdur. Hələ söz təhdir elədi. Yani bu belə olmaz axı, bizim orada hansısa bir insan gəlir bizim müdürlərimizdə yaşasın, yaşasın. Adı neydi onun? İmam. 3 aydır gəlin müdür o əraziyə, həlim ərazisini tanımır ki, Sabunçu rayonunda Zabraq ki, tramvay küçəsi harada yerləşir. Bunu bilmir faktı bu müdür. Sarıqaçla qoyub tələb pul tələb edir. Mən nəyinə verim? Suyum gəlməyə sonra mən pulu hardan verməliyəm? Gedirik suyum gəlməyə sonra mən pulu hardan verməliyəm? Niyə görə? Hara eləyəm biz müradiyyətimizə? Buradan yuxarı yer varsa, buradan yuxarı gedəyəm. Xəttimiz yoxdur, deyil 190 manat borcunuz var. Gətirin, ödəyin. 2 nəfərə görə o qədər milləti saxlayıb. Gəlin, araşdırın. Su gəlmir, 4 nəfər adama başına əyri adam yazır, deyil borcum var. Başı o əraziyə baxan yoxdur, yoxdur, o əraziyə baxan yoxdur. Orada yəni bizi adam bu kadar adamın 500 ayı hiçbir şey yaratmıştır. Yaşamak istiyor. Ne yolu var, ne mağdur. Hissiyat kim kabul etmiyor? Evet, kabul etmiyor. Gelmiş hiçbir sahada yakında hiç kim bizi kabul etmiyor. Sözümüzü de böyle size deyip gidiyoruz. Ne var ya? Kabul etmiyor yoktur. Kardeş bir tane söz demek istiyorum. Bizim prezidentimiz defalarla deyib ki, şehit analarına kapı her taraftan açık olmalıdır. Düzdür. Bak bayağıdan bir saat ben gelmişim bura. İstəyirəm ki, reisle görüşüm. Reisim beni görüştürmeye hiç kim icaza vermir. Neye göre reis beni kabul edemir? Benim de derdim var da. Belki derdim olmasaydı ben buraya gelebilirdim. Demek ki benim problemim varsa, ben buraya gelmişimsa, reisin ihtiyarı yoktu ki beni kabul edemezsin. O xahiş edirəm, məni orada müraciət edin ki, rəis məni qəbul eləsin. Əgər rəis məni qəbul eləyə bilmirsə, dərdimi ona deyə bilmirəmsə, onda prezident məni qəbul eləsin. Dərdimi prezidentə mən deməliyəm. Otursun mənlə üzvəz, mənim suallarıma cavab verməlidir bu adam. Mən bunu istəyirəm, mən dövlətdən heç nə istəmirəm. Mənim suallarıma düzgün cavab verməyini istəyirəm. Aydınlıq gətirsinlər ki, bu nə? Sırağacın hüzür düşdü, yaşlı arvad rəhmətə getdi. Cənazəni yumağa su yoxdur. Vadovozdan Allah hamd olsun 2 saat vadovoz gözləyiblər. Vadovoz gəlib ondan sonra meyidi yub aparıb dəfn eləmişik. 4 nəfərdən. Bu da oldu bizim karantin. Bu da bizim karantindir. Qardaş, Allah hamd olsun su yoxdur içində. Ha bizdən gedəyin ora bütün liyinə açın. 1 qram su yoxdur. Ha belə də şəraitdə yaşayırıq. Prezidentimiz də cana prezident də deyir ki, pandemiya şəraitidir. Yəni su olmalı ki, təmizlik olsun da. Deyir, su olmayandan sonra bu necə edir? Nə tər edir? Yoxdur su, Allah yoxdur. Müdürlüklərdən sayılmalı, ne bu farkı? Müdürlüklərdən sayı yoxdur. Çıxsın buranın önünü. Çıxsın buranın önünü. Olmaz ne belə? Ama 1000 nəfər adam gəlir. Biz karantina görə qoymamışız gəlsin. Karantini pozmuyor. Daha indi də azmaz gəlir. 1000 nəfər adam. Yolu bağlayacaq. Başqa yolumuz yoxdur. Bizim cavab bizə bir... Ne bak ki, yol bağlayacaq. Səsimizə səs verən olsun. Belə olacaq. Arxayın elib yola salmasın. Getsin suyu, baxsın, görsün nə var, nə yox. Gedin onda yolu bağlayın, gəlsin. Yolu bağlamaq yox, əsas bu buradır, müdiriyyətlər buradır. Uşan bacağımız ikizləri özü çıxır. Girsən də zor, mən gizləyəm, bir şeylər, basını elədi. Mən muavim var, nə biləyəm, var, nə biləyəm, bu rəhbəriyyə. Burada eşim yoxdur. Ha gəlin, sərdə çölə nə girmiş qardaş? Gəlin, nə qardaş? Hanı buranın müdiriyyəti? Prezident bura müdür qoyma. Camadın sayısına bax. Yox, yox, yox. Gəl, qasıya, hamı. Hə, qardaş, gedin, rəhmətə gedin. Vadavoz nə öncə yürüyü olasalım. Hanı buranın? Hə, siz qızları sizlə, siz gelin bizə nə maraqlanmıyor. Qardaş, maraqlanmıyor. Biz dediyik, nə biz dediyik, heç bir cavab verilmiyor. Yəni, qanun haqlı var. Biz qanunsuz, yəni, durub orada içəri girməyə, bizim heç bir səlahiyyətimiz yoxdur. İndi aşağı inəcəksə enmir. Yoxsa burada yığılıb avtobusun düz prezidentə gedəcəkdim. Yol dönəcək. Gözləyirik. Yolu bağlı. Hər xəbər yoxdur. Rəisi görüşməyə gəlirsiniz. Aşağı inirsiniz. Kimlə danışırsınız? Ha gözləyirik tez gəlin. Çəkilsə qapısı gözləyirik. Buyurun.
Ara mesaj saxlamağa görə çıxdım. Amma varım yerimdə də. Səsimizə səs versin, belə olmaz. Belə yerini biri çıxsın, biz də çıxsaq, səsləndirək. Aydınlıq gətirsin ki, bu nə məsələdir? Su çəkilməli, biz suyumuzu tələb edirik, biz başqa işlə istəmirik. Suyumuzu gətirsinlər, versinlər, yolumuzu çəksinlər, suyumuzu versinlər. Biz öz... İki gündən bir qızı bir su alıram, eləni də. Gətirib deyə qoyub, öz vəsatları ilə cəmaat şınaq çəkib, su gətirib. Ona da gətirib çorçik qoyubdular, ona da su boşdatmırlar. İki gündən bir 40 litr su alıram, qardaş, mən deyə, iki gündən bir 12 litr su çəkdilər kimi, işığımızı çəkdilər kimi. Xahiş edirik bu adiyyatı qurumlardan ki, gəlsinlər, bunlar da öz işlərini görsünlər. Suyumuzu çəksinlər, şox suyun qoysunlar, onlar da pulunca. Mən qalqım. Azərqaz edir. Qazın da çəkib. Gəlin küçəyə baxın, adamın ləzzəti edir. Ondan sonra işıq gənə elə. Nə kanalizasiyamız var, nə suyumuz var. Xəstəliyin bu vaxtında gündə deyir əli yuy. Nə bilim, şeylər. Yuyunmasan, əli yuyunmasan, yaşamaq olar. Qurtub su yoxdur. Bir gecə səhərə qədər mən yatmamışam. İdarə nümayəndələri xalqın səsinə qulaq asmalıdır. Xalqın səsinə qulaq asmalıdır. Prezidentimizlə xahiş edirik, xahiş edirik Mehriban Əliyevdən. Bir əncam qılsınlar, bizim də bizim tərəfə su çəkilsin. Xahiş edirik. Yoxsa millətdən pulu yığıb, məsələn, o xətti veriblər, ona su da buraxsınlar, yoxsa o xətti boş-boş nəyə verib durur? 4 ay. Hər millət hələ özü çəkib, hələ su çox verib, bir dənə 300-500 manat pul alıb bilər. 500 manatdan. Kimdir? Bəli. 500 manatdan səsok almışıq hər birimiz. Sayğacı qurub oraya. Su pulu yığan nəzarətçiləri gedir, deyir, sayğac mənə lazımdır. 500 manatı kim ödəmişsiniz? Şılangına vermişik, qazmağa vermişik, su qurumlarına verib, rüşvət verib, pul sayğac almışıq, toçuq almışıq. Nə bilim, belə. Nəzarətçi də gedir ki, yox, sayğac mənə lazımdır, sən levi çək, nə var isən, qal, mənə pul. Bu nədir, nə qurur? Qardaş, dünən yox Sıraqin, bəyək qardaş dediyi kimi, dünən yox Sıraqin, rəhmətə gedənimiz var məhlədə. Valla su tapmadı onu yumağa. Vadavuz gətirmişik, bir saat meyidi saxlamış həyətdə, yumuşuq yola salmış. Valla belə olmaz da qardaş. Bir çəkin də, bax qardaş. Yoxdur su, valla yumaya paltarsın. Amma eləyən zər Allahın dostu, bax bu cəyimlə mən qoşularda su atarım. İki kimi iki gəlirsə Allah versin, mən də vurur. Şotçıqı olmayanlara da deyil qardaş, get şotçıqı. İki nəfərin borcu var, ona görə bu əhəliyə su vermir. Su versin ki, borcu vermir qardaş. Getmiş üydünə çəkiliş də var, indi göstərərək ona da baxarız qardaş. Var çəkilişlər hamısı. Qaçır, çıxır, gedir ofisdə. Vətəndaşlar Azərsu Açıq Səhmdar Cəmiyyətinin rəhbərliyinin onlara yardım etməsini xahiş edib. Əks təqdirdə yolu bağlayacaqlarını bildiriblər. Yəni, bizə çıxıb cavab versinlər, çıxıb cavab verməsələr, yolu bağlayacaq, çıxıb cavab versinlər. Gördüyünüz kimi izləyicilər, vətəndaşlar. Deyir ki, çıxıb adiyyəti bizdə məmur bizə cavab verməsə yolu bağlayacaq. Qardaş, düşməsələ 5 dəqiqə, 10 dəqiqə qardaş, çıxıb yolu da bağlayırıq. Gözləyə 5 dəqiqədə gözləyə, çıxan olmadı qardaş, təsirin yolu da. Belə olmadı. Avrinya dövründə 20 saniyədi əllər yolmalıdır, istəyir ki, yolmalıdır, lazımdır ama Gelmedi.
Bu pandemiya şəraitinə görə 1000 nəfərdən yaxın da oradadır. Ona görə gəlmədilər ki, yəni qaydaları pozmayaq. Xahiş edirik də çıxsın bir